Bakının Yasamal rayonu ərazisində daha bir ərazidə fərdi evlər söküləcək. Söhbət Çəmbərəkənd parkı ətrafındakı evlərdən gedir. Belə ki, Gəray Əsədov və İsmail bəy Qutqaşınlı küçələrinin sakinlərinə söküləcək evləri müqabilində kompensasiyalar təklif olunur. Ərazidə söküntü işini həyata keçirən nümayəndələr sakinlərin bir qisminə kvadrat metrinə görə 3000 manat kompensasiya təklif edib. Sakinlərin digər qisminə isə kompensasiya məbləği 2000 manat açıqlanıb. Qeyd edək ki, söküləcək evləri şəhərin mərkəzində yerləşdiyi üçün sakinlərdən bir qrupunun 2000 manatlıq kompensasiya məbləği ilə razılaşmadıqları bildirilir.